Salamlar, hörmətli izləyicilər, xoş gördük, dəyərli Səngər TV-nin tamaşaçıları. Əziz izləyicilər, dəyərli tamaşaçılar, məlumatınız var ki, biz bir neçə müddətdir ki, bizə bayrağımızı sevdirən Natiq Qasımovla bağlı veriş aparırıq və bir dəfə yazıcı Ramiz İsmailla müsahibəmiz oldu, tamaşaçılar efirə zəng vurdu. Bir dəfə bir şəhid bacısı zəng vurdu efirə, bilmirdi şəhid bacısıdır. Dedi ki, Aqil müəllim, mən sizin o verilişə baxdım, çox xahiş edirəm, orada şəhid olan qəhrəmanlarımızın ailələrini tapasız, biz onlarla əlaqə saxlayaq. Fatma xanım Məmmədova həm də irad bildirdi ki, Aqil müəllim, Ramiz İsmaillə müsahibənizdə tamaşaçılar zəng vurdu, yoxsa kimsə dedi ki, Natiq Qasımov orada tək döyüşüb və 6 nəfər, 7 nəfər şəxs onu qoyub gedib, amma sonradan araşdırma apardıq ki, o dövrəyə buraxılan informasiyaların heç bir mənbəyi yoxdur. Əslində orada 7 nəfər olub və onlar şəhid olublar. İndi hər kəs ümididir ki, Natiq Qasımov sağ-salamat qayıtsın, gəlsin. Çox maraqlı bir verilişimiz var idi. Və əziz dostlar, dəyərli tamaşaçılar, 2 nəfər şəhidi tapmışdıq. Beyləqam rayonundan tapmışdıq. Yəqin ki, veriliş boyu onu bizim rejissorumuz da efirə verəcək. Və üçüncü bir şəhidimizi tapdıq. Zəng vurdular, Moskvadan bizim izləyicilərimiz zəng vurdu. Dedilər ki, bəs şəhidin qohumlarıyıq, Nuşirəvan Məhərrəmovun. Bir qohumu efirə qoşduq, danışdı və hətta Nuşirəvan Məhərrəmovun bir qardaşı da, böyük qardaşı Rusiyada xidmət zamanı 2 erməni zabitin öldürüb, bir rus zabitin. Ona ermənilərin belə deyək də, dəstəyi ilə ömürlük həbs cəzası vermişlər. Və bu günləri, daha doğrusu dünən zəng vurmuşlar bizim efirə. Bərdə rayonundan bir şəxs indi sizə təqdim edəcəm, efirimizə gəlibdir. Şəhid Nuşirəvan Məhərrəmovun qardaşı gəlibdir efirimizə. Əziz dostlar, adını təqdim edirəm, Alim Baxşəliyev. Xoş gəlmişsiniz bizim studiyamıza. Demək, əziz dostlar, dəyərli tamaşaçılar, məni ən heyrətləndirən bilirsiniz nə idi? Demək, gəlib efirə, ümumiyyətlə, ofisimizin ünvanını dedik, gəldi. Əlində bir sumqa var, zəmbil var. Baxdım, gördüm ki, əziz tamaşaçılar, qardaşlarının şəkilini gətiribdir. Və həmin şəkili indi mən sizə təqdim edəcəm, əziz dostlar, dəyərli izləyicilər. Bu, çox xahiş edirəm, rejissor bunu yaxından sizə təqdim etsin. Qardaşını şəkillərini gətirib, hər iki qardaşı erməni mənfur siyasətinin qurbanı olub. Biri şəhiddir, Nuşirəvan Məhərrəmov, o biri qardaşı isə, yenə deyirəm, Rusiyada Zöhrab Məhərrəmovdur, qardaşının adı. Rusiyada 2 ermənini öldürüb, bir rus zabiti, 2 erməni zabitini öldürüb, xidmət zamanı və ona güllələnmə hökmü veriblər. İndi qardaşı Alim Baxşəliyev gəlib efirə, qardaşı ilə bağlı danışmaq istəyir. Mən sözü verirəm qardaşına, onun döyüş yolu, qəhrəmanlığı danışsın. Yəni, bunlar da bir təsəlli tapırlar ki, qardaşımızla bağlı maraqlanan var. Əlbəttə, təsəlli tapmamaqlar bizim borcumuzdur vətəndaş olaraq. Və çox xahiş edirəm bu mövzu üzrə Natiq Qasımovla o kilisədə döyüşən 7 şəhidin ailəsinin tapılmasında bizə yardımcı olası. Yəqin ki, düzdür, 100% Allaha məxsusdur. Mən 99% söz vermişəm ki, onları tapacaq. İnşallah da tapacaq və onlardan bir-bir sizə müsahibələr də alacaq onların ailələrini. Buyurun, qardaşınızla bağlı danışın. Özünüz hansı, təqdim edin özünüzü, hansı rayonlansınız, hansı kətdən, qardaşınızla bağlı, hər iki qardaşınızla bağlı danışın. Salam olsun mənim bütün xalqıma və sənmə. Allah taala heç kəsə bu günləri bir də göstərməsin. Mənim qardaşım şəhid olub. Meydi gələndə
Anam əllərini göyə qaldırdı. Allaha yalvardı. Dedi, ilahi, mənim oğlum şəhid gəldi. Bir də bu kəndə şəhid gəlməsin. Bəlkə də onun arzusu ilə Allah taala bizim kəndimizə çox şəhid göndərmədi. Cəmi ondan sonra 4 dənə şəhid gəldi. Bizim ailəmiz 63-cü ildən erməni ilə düşməndir. Niyə? Ona görə ki, 63-cü ildə, 1963-cü ildə ermənilər bizim xalqımıza zulüm eləyəndə Odessada mənim böyük qardaşım əyağa qalxdı, xalqımızı müdafiə elədi. Ona görə özü tutdu erməni uruş toruna. Gəldilər bunu döyməyə, buna söyüş söylədilər. Üçünü də öldürdü. Mənim böyük qardaşım. Yəni, mayor. İkisi mayor, biri kapitan. Ermənilərlə ruslar. O vaxtdan ermənilərlə ruslar bir olaraq bizim xalqı əzməyə çalışıblar. Amma bizim xalqımız iradəli xalqdır. Bizim xalqımız basılmaz xalqdır. Bizim xalqımız həmçə qalibdir, qalib olacaq. Qardaşım, böyük qardaşım öz qisasını aldı. Hətta 8-ci ildə bu hadisələr Ermənistandan Azərbaycanlıların qovulmasına biz dözə bilmədik. Biz dözə bilmədik. Biz 4 qardaş birdən getdik Erməni ilə vuruşmağa. Ancaq ki, bizi o vaxtı qoymadılar. Qoymadılar. Hər həmcə 3-4 uşağımız var idi. Buraxmadılar bizi. Balaca qardaşımız subay idi. Bir yol tapdı. Getdi xalq cəbhəsinin üstünə, üzvünə yazıldı. Getdi Yaqub Rzayevin dəstəsində döyüşməyə. Allah Yaqubunu. Allah ölənlərin cəmi şəhidlərimizə rəhmət eləsin. Getdi, orada çox böyük rəayətlər göstərdi. Qayıtdı, gəldi, optikaya, yəni məzuniyyətə gəldi evə. Evə gələn kimi Xocalı hadisəsi baş verdi. Orada Canpolad şəhid oldu. Canpoladın yaxın dostuydu. O, dara bilməz, məzuniyyətini yarımçı qoyub, təzdən qayıtdı ki, Canpolad öləndən sağ qalan ola bilməz. Gedib mən də şəhid olacam. Onda üzr istəyirəm. Natiq Qasımov da Canpoladla dost olub, o da ona görə gelib ki, onlar əvvəl bir-birini tanıyırdılarmı? Əlbəttə, onlar hamısı dost. Bunlar 7 oğul, bizim 7 igid oğlumuzu bu kilsə əməliyyatına göndəriblər, Xramorta. Bəli, kilsə. Bu əməliyyatı uğurla həyata keçirdi o 7 nəfər. O birçələrin adını bilmirəm, mənim dostlarım yox. Bu, ümumiyyətcə olan hamısı mənim dostlarımdır. Amma şəxsən mənim qardaşım Çıravan Məhərrəmovla onların 7-sə dost olublar. Dost olublar. Onlar bu Xramort əhvalatında mənim qardaşım Çıravan Müşqada olub onları izləyirmiş. Bunlar geliflər əməliyyatı qəşək yerinə keçirdiflər, gülüflər kilsədə istirahat eləməyə. Kilsiyə girən kimi ermənilər bunları mühasirəyə alıb. Qardaşımın da gözün qalandadır, görür. Qardaşım buçqadan düşüb gəlib ki, düşdülər mühasirəyə, kömək verin, gedək. Deyiblər ki, oraya girmək olmaz. Müsravan Məhərrəmov, mənim qardaşım, deyib ki, mənə silah verin, mən gedəcəm. Bunu an düşür o gördükləri dostlar. O qəmli olacaq, hamı gəlmişlər o dostları. O sizi bundan qalmış, sonra mən də xəstə olmuşam. Çoxsun unutmuram adlarını. Əziz izləyicilər, dəyərli tamaşaçılar, bu mövzu ilə bağlı məlumatı olanlar çox xahiş edirəm. Bizə yazın, efirdən nömrəmiz yəqin ki, baxırsınız, titirdə var. 070-739-48-48. Bax, görürsünüz, hər dəfə, hər verişdə bir yenilik çıxıb. O 7 nəfər dost olublar. Natiq Qasımov deyir ki, bəs mən Alay Yaqubun oğlu Canpolad şəhid olub, ona görə gedirəm. Demək, sizin qardaşınız Nuşiravan Məhərrəmov deyib ki, Alay Yaqubun oğlu, Qatır Məmmədin oğlu Canpolad şəhid oldu. O şəhid olub, mən burada qala bilmərəm. O orada. Yəni, görürsünüz, bunlar dost olublar. Yenilik çıxır, çox xahiş edirəm. Bəyənin paylaşını ötürün bir-birizə. O 7 qardaşı ki, yoxdur, 7 qəhrəman. O dostları, bütün ailələrini tapacaq və sonda onlarla bircə bir reportaj hazırlayacaq. Qoy, bu ailələr də bir-birindən əlaqə saxlasın və təsəlli olsun. Buyurun. O küp uçqadan gəlib ki, kömək lazımdır, gidəyim, qutaraq. Mənim dostlarım tüstülər mühasirəyə. Deyirlər, oraya girmək olmaz. Deyir, mənə silah verin, mən gedəcəm.
And içirdi yoldaşlar danışırdı ki, onun bedeni bütün güllələr, kumbaralar o kadar yığdı ki, o güvlən iki sahada oraya kalkmak olmazdı. Yarım saatten sonra gördük ki, Süleyman Məhrəmov orada vuruşur. Demek ki, Süleyman Məhrəmov qəbirstanlıqda olub, bunları tutarmaqdan ötürü. Bunlar da kilsədə qaldılar. Kilsənin ağzını gülləbalan eliflər, bunları qoymuşlar çıxmağa. Müslüman üç dörtdə təyfasına qalıb qəbirstanlıqda. Bunlar içərdən atıblar. Bəli. Amma qəbirstanlığa çıxa bilmiflər, çünki qəbirstanlığın... Demək, bunlar kilsədə atışmış, bu da qəbirstanlıqda. Bunlar üçü, yedisi də iqid oğlanlardır. Səkkinci də mənim qardaşım, hamısı iqid olublar, hamısı bir-birindən dost olublar. Hə, üç tutka, kömək gəlmiş, nəsə. Qardaşımı vurandan sonra, qardaşımı vurunca onların heç birini heç vurulmuyor. Müslüman Məhrəmov şəhid olandan sonra, biri qaçıb, sağ salamat, qaçıb çıxıb gəlib. Sonra onun sonraki tarihindən mənim xəbərim yoxdur. Ondan sonra bunların, içərdə olanın beşini öldürüblər, altıncı Natiq Qasımov, mən də heç onu bilmirəm Natiq Qasımov o vaxtı təslim olub, yoxsa olmayıbdır. Axır ki, Natiq Qasımovun meydinin doğranmış halda gəldiyini bizə xəbər verdilər. Yəni, onun təslim olmağından bizim xəbərimiz yoxdur. Bəli, Natiq Qasımov da çox gözəl döyüşçü olub. O birçilərin o qalan altısı da çox böyük döyüşçü olublar. Yəni, 7 nəfər bütün ermənini qovu çıxardıb. Mənim qardaşım haqqında da, qardaşımın meydi gələndə, Müslüman Məhərrəmovun, ermənilər özü dedi ki, bu adam kimdirsə, ondan müayət olun. Görürsünüz ki, biz onun meydinə hörmətsizlik edəməmişik. Siz də bunu hörmətli tutun. Bu adam, hə çalışdıq, bunu girib tapta bilmədik. Bizə çox böyük təlafat verdi. Onda... Erməni deyib... Ermənin özlərinin böyükləri. Deyib ki, hə, biz düşmən də olsaq... Ayşa ol. Bir de kitapta var. Kədərəli, bakacağız ki, bəncə kədərəli kitabında var. Allah verdi Bağırov, Allah rəhmət eləsin. Milli qəhrəmanımız. Deyir ki, mən bunu bu döyüşə göndərmirdim, özü getdi. O həmişə maddiyyədir, bizə deyir ki, harada qızğın döyüş var, məni ora göndərin. Amma biz bunu saxlayırdıq. Bu bizə lazımlı adamıydı. Bu özü getdi. Özü getdim, biz hələ onu o döyüşə bıraxmırdıq. Bu bizim sağ əlimizdir, vuran əlimizdir. Bunu Allah verdi, Bağırov o vaxtı bunun cənazəsinin üstündə... O bizə efirə qoşuldu, o meydi oradan ermənilərdən alıb sinində gətirən Rövşən Namazəliyev, Beyləqandan, bizə efirə qoşulmuşdu. Sizlə əlaqə saxlamayıb ki, sizin... Yox, mən tanımıram, heç birini, ancaq onun müsləman dostlar oldu. Və bir gün onu da gətirərəm, çünki gətirərəm biraz düzgün ifadə eləyəmədim, xaric eləyərəm, o da gələr, o da çox dəyərli döyüşçüdür. O gedib ermənilərdən o meydləri alıb, qucağında gətirib o meydləri, 400-500 metr məsafə. Buyurun, qardaşınızın adına bir məktəb, küçə və nəsə var? Yox, mən o vaxtı anamı tez-tez yoluxmaq üçün bu vəziyyətlə əlaqədə tez-tez Bərdədə olurdum. Anamın yanında. Özüm Bakıda yaşayırdım. Tez-tez gedirdim. Amma daimi yaşayış yerim buraydı. Nəsə getdiyim, bir dəfə qardaşım şəhid olandan sonra gördüm anam tək qalıb. Burada evimi atdım, getdim ora, anamın yanına. Getdim, kəndi axtardım, heç harada bir dənə şəhid, bir dənə veteran şəkili görmədim. Heç harada. Onda mən dedim ki, bu kənddə, yəni mən bunun haqqını yerinə yetirəcəm. Niyə yoxdur bunların şəkili heç harada? Ondan sonra qardaşımın şəkilini gətirilə vurdular və Mullalı kəndinin məktəbində, yəni şəhidlərimiz, o 5 sənə şəhidin şəkilini vurdular ora. İndi sonra da sağ olsunlar, sonra da Allah bağışırdılar, qəşək abidə düzəltdilər. Amma ona qədər heç arada bir şəkil yox idi. Biz getdik, Bərdədə düzəltdik bu şəhidlərin adına.
kəndimizin şəhidləri, neçə dənə şəhidlərin adını... Status verilib də, şəhid statusu valideynlərinə şəhid statusu verilib də. Bir deyim. Bəli. Mənim valideynlərim, anam o vaxt sağ olub bizə. Onam da çoxdan rəhmətə gedib. Bəli. Ondan da bəri, nə bir sağ olsun, hörmətli prezidentimiz. 11 min manat şəhidlərin ailələrinə pul verdilər. Yəni, bizim ailədə tutdu o. Hə, bir odur. Yəni, anılmaq söhbətini demirəm. Mən əsas bura gəlmişəm xalqıma müraciət eləmək üçün. Mənim qardaşlarımın adı anılsın. Yəni, mənim böyük qardaşım. Xalqımız üçün canından keçib, Zöhrab Məhərrəmov. Amma özü güllərəmə alıb, bir cani kimi gedib ömürlük. Bir cani kimi. Yəni, bunun adı səhvində çıxmalıdır. Yəni, bu bəraət almalıdır. Ermənilər, müsəlmanları qanun cinayət edir, bizləri öldürəndə onlara milli qəhrəman adı verilir. Amma bizimkilər, bizimkilər... Aydındır, əziz dostlar, dəyərli izləyicilər, çox xahiş edirəm. Qardaşımızın bir xahişi var, deyir ki, mənim qardaşlarım unudulmasın. Bir qardaşı Nuşirəvan Məhərrəmov, Natiq Qasımovla bir də kilsədə qəhrəmancasına döyüşüb, şəhid olub. Dediyinə görə 3 gün qəbrəstanlıqda tək başına döyüşüb ermənilərlə və indi o mənbəni də axtıracaq. Hətta orada ermənilər etiraf edib ki, bu qəhrəmanlar xüsusi qəhrəmanlardır. Heç vaxt bunları unutmayın və biz düşmən də olsaq, biz onların bədəninə xəsarət yetirmədik. Hansı güllədən şəhid olublarsa, yəni, belə də cəza verilməyib də meyitlərə. Bilirsiniz ki, ermənilər murdardır, şərəfsizdir. İndi obri qardaşı isə Rusiyada olub da, Odessada. Odessada, Ukraynada. Odessada. Odessada iki erməni zabiti öldürüb milli münaqişə zəmində, bir rus zabiti, ona görə də ona güllələmə hökmü veriblər. O da millət yolunda şəhid olub da. Yəni, Azərbaycan millətinin əleyhinə söhüb, bu da götürüb gülləliyib onlara. Yəni, iki qardaşı erməni siyasətinin qurbanı olub və deyir ki, mənim qardaşımı unutmayın. Çox xahiş edirəm, tanıyın Nuşirəvan Məhərrəmov kilsədə, o məbəddə, Alman məbəddində o məşhur döyüşdə şəhid olubdur. Deyəsən, pilləkənin qarşısında qoyublar da onun meydin. Pilləkən, deyir o pilləkəndən çıxanda... Sizin bir qohumunuz Baba Rızaev zəhər vurmuşdur. Baba Rızaev zəhər vurmuşdur. Bir də siz Elşan var sizin qohumunuz. Elşan Məhərrəmov. Perminən zəhər vurmuşdur. İndi onu da qoşacaq efirə. Buyurun, xalqa daha nə sözünüz var? Deyin. Mənim deməyəm odur ki, yəni o Kramotda şəhid olanlar hamısı Azərbaycanın cəsur oğulları olub. Hamısı öz ürəyinin səsi ilə gedibdir. Heç birini tutub aparmayıblar o döyüşə. Hamısı ürəyin səsi ilə. Döyüşdə həlak olanlar da özü qəhrəmancasına həlak olublar. Bir nəfər oradan qaçıbdı, o da gitdikdi. O Koroğlu deyir ki... Qaçıbdı, yəni məlumatınız var, o adamla görüşmüşsünüz siz? Qardaşım görmüş, o qaçan adamı qardaşım görmüş. Yox, qaçıb necə, yəni döyüşü tərk edib qaçıb, yoxsa mühasirədən çıxıb qaçıb? Mühasirədən qaçıb. Mühasirədən çıxıb. Hamısı deməli, Nüsramın öləndən sonra, şəhid olandan sonra. Onları başlayıblar vurmağa. Orada çevik oğlan olubdu, da gülləsi də qutarıbdı. Gülləsi də qutarıbdı, üçürüyüb, qaçıb. Qaçıb, Nüsramanı çağırıb, Nüsraman da deyir, nə qədər çağırdım, gördüm ki, səhvənmədi. Qaçdı. Şəhid olub da o da. Hə, şəhid olub. O deyir, gördün, bəni Nuşirəvan tərpənmədi. Bizə də deyirlər ki, orada vuruşur. Həmən o qaçdı gələn oğlan, adını bilmirəm. O qardaşım çətlərlə görüşüb. Deyir ki, gözümün qabağında kəsdi. Oradan bir nəfər var, mənə zəhər vurmuşdu efirdə, gələcək efirə, mənlə danışacaq. Hə, bax, onu tarif. Son onunla döyüşən adam mənə zəhər vurmuşdu, gələcək. Onu mən görüşdürəcəm hamınızdan. Hə, o deyir ki, gözümün qabağında şəhid oldu. İndi gələndə həmin onun adamlardan birinlə rastlaşdım, taksi şoförlə. Bəli. Taksi şoförlə rastlaşdım, o danış zəhv olasın. Dedim, sən məndən yaxşı bilirsən, sən orada olmuş adamsan. Dedi ki, dedim, gəl gedək ora. Dedi, yox, emək, o oldu ki, işte, deyir, mən dedi, orada döyüşməmişəm ki, ancaq
eşitmişəm mən də səni kimi. Səni kimi eşitmişəm, tak şoförü. Onda deyirsiniz ki, qardaşınız adından Məktəb, küçə, heç bir şey yoxdur, heç bir şey də anılmır. Prezidentimiz nə fərman versə, odur. Prezidentimiz Allah canı sağlasın. Allah taala insanları dar gündən çıxartmaq üçün 100 ildə, 1000 ildə belə bir prezident göndərir. Belə bir paşat göndərir. O da bizə qismət olubdu. Yəqin az da olsa Allah taala bizi bəyənir, keçir. Yəni prezidentimiz də bütün hamının talihini bilə bilmir axı bir nəfər. Bunu bəs biz çatdırmalıyıq. Xalq özü çatdırmalıdır. Yəni bir məktəblərdə anım günü, tədbir falan yoxdur. Heç bir şey. Yoxdur. Heç bir şey. Aydındır. Əziz izləyicilər, bax görürsünüz, biz şəhidlərimizə necə qiymət verməliyik? Biz düşmüşük, bütün Səngər TV-nin tamaşaçılarını da səfərbər eləmişik ki, o 7 nəfər döyüşçünü tapaq. Burada bir ilahi bir güc var, ilahi bir dostluq var. Gəlin tapağın. Bax görürsünüz, hər gün bir xəbər çıxır, hər gün bir yenilik var. Bunlar dost olublar, bunlar seçilmişlər olub, bunlar o taborun ən güclü qəhrəmanları olub göndəriblər. Görək, hansı tapşırığı yerinə yetirməkdən ötürü? Sizin məlumatınız varmı, hansı tapşırığı? O vaxtı kilsə əməliyyatı deyirlərim şu anda. Bəli, nə əməliyyatı? Kilsə əməliyyatı. Kilsə. İndi nə məqsəd güdüyüb, nə olub, mən bilmirəm. Yəni, mən gərçəs adamı döyürəm. Aydındır. İndi biz araşdırırıq, əziz dostlar, 3 nəfər şəhidimizin yerində, adını da müəyyənləşdirək. İnşallah, qısa zaman kəsində, yenə deyirəm, 100% Allaha məxsusdur, 100%-lik. Biz bəndələrə 100-dən aşağı, yəni 99-98, inşallah, yəni 90% söz verirəm ki, o ailələri hamısını tapacaq, adların, və onlara məsələ qaldıracaq, onların adlarına küçələr verilməlidir. Onların adlarını əbədiləşdirməkdən ötürü bir müzakirələrə çıxardarıq, bir kino çəkilsin, romanlar yazılsın, əsərlər yazılsın. Elə-belə bir savaş olmayıb. Ermənilər onu gizlədiblər, o savaşı. Gizlədiblər. Görün, necə bir qəhrəmanlıq eləyiblər ki, Vitali Balasanyan, tamaşaçılardan da özür istəyirəm, şərəfi olmayan o əclaf Natiq Qasımovu soru-suala çəkib və onlar maraqlanıblar ki, bu 7 nəfər necə qəhrəmanlıq edib ki, 5 gün döyüşür, 5 gün bir batalyonun yarısını qırıblar, bir batalyonu təslimdə olmayıblar. Bizim araşdırmalarımız davam edir, əzizlər, bir daha xatırladıram, bu verilişə baxanlar paylaşın, ötürün bir-birizə. O qəhrəmanları tapağın. Bax, görürsünüz, qardaşı gəlibdir. Gələn kimi bir daha təkrar edirəm. Gələn kimi bu şəkili gətirir. Bu şəkili gətirir. Yəqin ki, baxırsınız. Təsəvvür edin ki, qardaşlarının əziz, demək, bu qardaşınız şəhid. Məhərrəmov, Ravan. Sol tərəfdə Nurşiravan Məhərrəmovdur. Bu isə Zöhrab Məhərrəmovdur. Bax, iki qardaş, baxın, əziz dostlar, dəyərli tamaşaçılar, bunlar ikisi də Azərbaycan adına, Azərbaycan suverenliyi adına, millət naminə, dövlət naminə, Azərbaycan adına şəhid olublar. Yəni, bu da Azərbaycan adına olan söhüşü qəbul etməyib, vurub erməniləri öldürüb. Və məzarı da boş məzardır, boşdur məzarı, yəqin ki, boşdur da məzarı. Siz mənə zəyib vurdular, dedilər ki, onun məzarı boşdur. Zöhrabın məzarı, boşdur. Yəni, məzarı var, amma boşdur. Təsəvvür edin ki, çox faciədir ailə üçün. Ola bilər. Paltarları dəfn edirdi. Paltarları dəfn olundu. Demək, paltarları dəfn olundu. Görürsünüz faciəni, əziz dostlar. Özü yoxdur, bilinmir. Güllələmə hökmü verib, ömürlü hökmü verib. Onu deyəsən, sonra da görən olur. Neçə ildən sonra xəbər gəldi ki, ermənilər onu şüya gətiriblər. Şüya gətiriblər. O vaxtı onun görüşünə çoxlu pul istədilər. O vaxt da hadir, indi də o həmin pul məqləq üstəsələ tapıb verə bilmərik. Gəl görə o vaxt olardı.
çatıb onun vaxtında. Şuşaya gətiriblər onu. Şuşaya gətiriblər, onun xəbəri gəldi ki, şəkilin də gəldi, göstərdi ki, bax bu oğlanı gətirdilər Şuşaya. Hansı şəkil gətirdilər? Oradakı təzə şəkil? Yox, yox, orada... Orada çəkmişdilər o şəkili. Dostu ilə bir yerdə olan şəkili apardılar ki, bunun hansıdır? Hansıydı sən gördün? Deyib, bu. Zöhramın şəkilini düşün, bax bu. Bunu gətirdilər Şuşaya. Onu görürsə, bir saatlik görürsən ötürü, neçə min manat pul istədilər, atam da qoca kişiydi, hərdan tapsın. Atanız nə işləyirdi? Heç nə, pensioner adam idi, bağban idi, kəndi cənnətə döndərən bir adam idi. Mollalı kəndi, Bərdə rayonu? Bərdə rayonu, Mollalı kəndini. Ora çırpaq gət deyirlərdi, oranı bağa döndərdi atam. Allah rəhmət eləsin. Allah ölənlərin qədər rəhmət eləsin. Sonradan da öncə o bağın da dəyəri getdi, o vaxt bağın çox dəyəri var idi. Belə başqa nəsə sözünüz varmı? Başqa sözüm odur ki, bizim ailəmiz tiftədən vətənpərvər olub, xalqın sevən olub. Bizi kimi, ey cəmaatımız, ey millətimiz, Allah Teala bizə belə gözəl prezident getiribdi. Bunun qədrini bilək, biz də sevək. O sevdiyi kimi, biz sevdiyimiz kimi hamımız sevək. Onda bizim xalqımız basılmaz. Bir-birimizi arxasına pis söz deməyək. Hamımız bir-birimizin arxasında duraq. Düşməni öz millətimizdən olan düşmənlərimizi özümüzə dost tutaq. Elə-eləyə o bizə dost olsun. Yəni, hər millətdə yaxşı da var, pis də var. Pisləri daha da pis eləməyək, o pisləri sağlıqsaq düzəldək, yaxşılaşdıraq, hamımız yaxşı olaq. Siz efirlərə müraciət eləmişsiniz, arasa gedib danışmaq? Mən müraciət eləyərdim, mən Müsravan Məhərrəmov, qardaşım Müsravan Məhərrəmov dostlarına. Yəni, onlar bizim evdə olublar, məni tanıyırlar, düzdür, mən yaxdaşmışam. Mənim 30 il bundan qalaq, onlar bizdə olublar, mənlə görüşüblər, mənə deyiblər ki, Sənin qardaşın milli qəhrəmandır, onun haqqında şükürsə lazım deyil. Onun nə işlər görürsə gələk biz danışaq, biz danışaq o milli qəhrəmandır. Həmin adamlardan xahiş edirəm. Qəmlu ləqəfli biri var idi Məhçaladan, ondan xahiş edirəm. Məhçaladan Qəmlu, yəqin baxarsa çox xahiş edirəm, bizə zəhər. Məhçaladan Qəmlu, yəni ləqəbi Qəmlu idi, adı yadından çıxıbdı. Onlardan xahiş edirəm, məni tanıyırlar, Bərdə rayonu Mollalı kəndində bizə qonaq gəliblər. Xahiş edirəm, onlar gəlsin bu studiyaya, gəlsinlər, onun haqqında danışsınlar. Daha doğrusu, o 7 nəfər də, o qardaşımdan sabah olan 7 nəfər də onlar tanıyırlar, yaxından tanıyırlar. Hamısı ilə bağlı, hamısı ilə bağlı. Hamısı, gəlsinlər, məlumat versinlər, hamısı bizimdir, mənimki də sizindir, sizinki də mənimdir. Yəni, biz ağır seçilik qoymayaq. Gəlin xalqımızın qeyrətli oğullarının adını qaldıraq yuxarı. Allah bizdən razı olar ondan. Biz bir-birimizi sevdik, Allah da bizi sevər. Biz bir-birimizə tükmək olsaq, Allah bizi istəməz. Belə, demək, icazənizlə sağollaşaq tamaşaçılarla. Sözünüz əlavə varmı? Allah bütün tamaşaçıların canını sağ eləsin. Bu efirə qoşulanları, bizi dinləyənləri Allah ömürlərini uzun eləsin. Allahdan arzu edirəm ki, xalqımız bir daha həmin günlərə qayıtmasın. Prezidentimizin sayəsində inləmələ, inşallah yüksələrə qalxacaq. Bizim adımızı bütün dünya tanıyacaq. Elə biz özümüz öz adımızı tanıyaq da. Düzdür. Yəni, dəyərli insan, aqsaqqal demək istəyir ki, can deyib, can eşidin. Bir-birinizin qədrin bilin. Biz bir-birimizi sevək, bir-birimizin əməllərimizə şükür edək ki, Allah da bizə Bərəkət versin həm qazancımıza, həm ömrümüzə. Amma Ağsaqqal, bizim bir çox insanlar belə bir tutuş tutublar, özümüz özümüzə hörmət eləməyi bilmirik. Yəni, ona görə də bu çox ciddi bir mövzudur ki, Ağsaqqal bir deyir, amma bunun dediyində də bir fəlsəfə var, o fəlsəfəni dərk eləmək lazımdır. Əziz tamaşaçılar, dəyərli izləyicilər, bir daha xatırladıram ki, Natiq Qasımovla kilsədə bir yerdə şəhid olan 7 qardaşdan birinin Nuşiravan Məhərrəmovun qardaşı idi, Adil Baxşəliyev.
Ama top doğma kardeşsiz. Top doğma, top doğma. Familiyada problem yaranmasın. Ve o bir kardeşi de unutmak istemiyorum. İki ermeni zabiti, bir Rus zabitini öldürüb, ömürlük həbsə atılan, hələ də bilinmir, milli demək, mövzuda söhbət edəcək, hələ də nə öldüsündən xəbər var, nə qaldısından xəbər var və bu şəxsində boş qəbri var, elə Bərdə rayonunun. Elə bunun, bunun yanındadır. İki qardaş məzarı eynidir. Deyir, özü yox, paltarlarını dəfn eləyiblər. Nəsə, böyük bir faciədir. Amma o şəxsləri unutmayın. Onlar Azərbaycan adına şəhid olan qəhrəmanlardır. İcazənizlə, mən sizlə sağolaşıram. Növbəti verişlərimiz davam edəcək bu mövzu ilə bağlı. Bizi izləyin. Əlaqə nömrəmiz var, əlaqə saxlayın. Və çox xahiş edirəm, paylaşın. Paylaşın hamza ki, bu qəhrəmanları tanıyasınız. Sağ olun, sağlığına qalın. Sağ olun.